Aslında vatanda değerli dostum, ben minnettarım. Araştırma yapmış olduğu kimi çok vazif mesajlar verdi. Dediğim mesajını biz müzakirəcəyik. Mesut Hanım, ben çok çok üzr istedim sizden. Bu kadar hasta vaziyetinizde meydan gözlüyorsunuz. Buyurun. Salam Qurban Bey, Valide Hanım, Erastun Bey, hamınızı, bütün bizi izleyenlerimi salamlayıram. Qurban Bey, bayağı istintak hakkı da danışılar, benim tez bir sualım yarandı. Siz hüquqşünas, vəkilsiz, siz mənim başa salın. Mən oğlumun məhkəmə sənədləri oxumuşdum. Sizə də yollamışam. Orada o svidetili onlardan Şahitler. Amma mənim yardımdadır ki, onlar istintak buna deməsələr də, yalanlar mənim başıma latsalar da, o istintaka mənim, üzr istəyirəm, Gəbdali Xamilə kızım da cəlb olmuşdu, kiçik oğlum da. Oğlumun yaxın dostları 5-6 nəfər, hətta kiçik oğlumun sinif yoldaşının kiçik qardaşı 7-ci sinif uşağını da cəlb eləmişlər. O adamların birinin də adı o kağızda yoxdur. Onların da danışdıqları yoxdur. Nə də mənim dediklərim yoxdur. Onlara bir apridilon adamlar lazım olubdu. Onlarca yazıblar. Bəs salam. Bu nə qədər düzdür? Və onda onları nəyə cəlb eləmişdilər? Deyim mən sizə, bəlkə də sizə deməyiblər o dediğiniz o uşaqlar. Siz bir də maraqlanarsınız ki, sizə nərədə pul aldılar o vaxtı? Adətən o alçaqlar, üzr istəyirəm, istintağı aid olmayan adamları da belə cəlb edirlər, danışdılar, qorxudurlar, pul almaq üçün, məsələn, pul yığmaq üçün. Qurban Bey, pul almaq üçün yox, mən hətta bilirəm ki, o vaxtı Magnit mağazindən o kompüter almışdı. Hətta oranı gedib, araşdırıb, təbəssüs də qoymuşlar. Oradakı işçilər də işdən qovulmuşdu ona görə. Pul almaq üçün, o ancaq pul almağa görə, deyəm, amma bilirəm. İşə aid olmayan adamlar çağırmaq, o abırların tökürlər, cəmaat axı qorxur. Ay, mənim müstəndi çağırır, mənə polisi çağırırlar. Bu millət qorxur. Bu millət qorxur. Bu milləti Heydər eləyib qorxudub. Onu belə salıb bu vəziyyətə. Qurban Bey, bir də mən sizdən bir şey xahiş edəcəm. Mən sizə sənədləri göndərmişdim. Əgər mümkünsə, bir günü ayırasınız, biz İsmail haqqında danışaq. Çünki o gün indi Vüsarə xanım sizin elə proqramdan mənə sual verdi ki, nəyə görə İsmail özünə qəsd etmişdi, o iki dəfə eləmişdi bunu. Bir dəfə Kürdəxanıda sağ olsun oranın işçiləri özləri onu xilas eləmişlər. Ürəyinə masaj edib qaytarmışdılar. O vaxt onun əsəb sistemi yerində döyüdü, o elə ölmək haqqında fikirləşirdi. Bir ikinci səfər mən yadıma saldım, o Əli Kərimlinin yazısından sonra onun üstünə getmişdilər. Onu, üzr istəyirəm sizdən, onu üzdən İraqların kamerasına salmaq istəmişdilər. Təkin salmışdılar, əmri də vermişdilər. Oğlumsa elə əlinə lezyama bıçaq mı nəsə düşmüşdü, ondan damarını kəsmişdi. Ki, bax, o sual verdi ki, nəyə görə? Və orada Vüsalə xanım mənə sual verdi ki, sizin oğlunuzdan, hamısını dindirmişəm, amma sizin oğlunuzda cazı həbsxana haqqında belə narazılıq var. Mən onda soruşmaq istəyirəm. O həbsdə yatan 19 nəfər 5 ulduzlu oteldə yatırdı. Mən belə yalçın, mənim oğlumla bir yatırdı. 6 ildə, 5 il yarımda o orada işgəncəni görübdü. Ən ağır işgəncəni. Üzdən İraqlara qulluq eləmək, hər şey idi orada. Hətta oğlum bir dedi ki, mama qətiyyən bunu demə. O deyir ki, heç kim bunu bilməsin. İndi üzr istəyirəm Qurban Bey, siz özünüz həbsxanada olubsunuz, neçə dəfə deyibsiniz və siz oranın qayda qanunlarını bilirsiniz, oranın mühitini bilirsiniz. Ora 5 ulduzlu otel deyil ki, çıxan desin ki, bizim narazılığımız yoxdur, hər şey yaxşıdır. Özü 12 saylı kolonun, o mən deyirəm, Babək adlı adamın əlinin altında durmaq, ora cəhənnəmdir. Onu sizin uşağınıza qarşı edən adamlar namusların, ləyaqətlərini itirən adamlar. Darıxmayın bacım. Bir Qurban Bey, elə yadıma düşmüşkən. Cavabını alacaq hamısı. Yadıma düşmüşkən. Mən həmişə Tofiq Şahmuradov deyirəm. Tofiq Şahmuradovdan özüm elə Qasım Məmmədovun qəbuluna gedəndə o vaxtı görüşmüşdüm.
Qasım Məmmədova dedim, o soru dedi ki, onun üzrünə gəldiniz mi? Dedim, gəldim, nə olsun ki? Tofiq Şahmuradovun, bax, nəsə oldu ona, mən bilən heç nə. Amma mənim onun şəklini mən istəyən vaxtı Google'dan aktarıb tapıram. O silinmir oradan. Mən qarğış qarğılamaq istəmirdim ki, onun iki körpəsi var. Amma mən soruşuram onun anasından. Siz də anasınız. Siz təsəvvür edirsiniz, mən hansı hissləri keçirirəm. Hər dəfə oğlunun şəklini görür, onun üstündə yazını oxuyanda vətən xaini. Tofiq Şahmuradovu siz böyüdürsünüz. Siz bilirsiniz o nə deməkdir. O cəhənnəmi hər dəfə yaşamaq deməkdir. Bu cəhənnəmdən mən keçdim, Validə xanım keçdi. O mən bilən deyəsən Mehman Hüseynovun şəklinin üstünün çəkilmişdi o vətən xaini. Xaindirlər. O ikisinə bəraət verildi. Mənim oğlum hələ qıraqdadır. İnanıram. Mən sizə hamınıza inanıram. Məni dəstəkləyən adamların hamısına inanıram. Amma biz nədən keçirik? Bizə bak, onun için deyim, istintak mənim həmişə deyirdim, xoşuma gəlmir, zəncirə gedir. Deyirdilər, yox. Amma indi bugün də onlar da deyirlər ki, bəli, istintak çox yavaş gedir, çox bir günün, bir ayın içində qurtaran istintak bir il, iki ay tamam olub, hələ ortada heç nə yoxdur. 19 nəfəri bıraxdılar. Bəlkə də adamları susturmaq üçün. Ki, əl çəkin. Çəkəsi deyilik. Qurban bəy, mən sizə bir bax bu ruçkanı göstərim. Bunun qalınlığını görürsünüz buradan. Evet. Diqqətlə. Mən bu ruçkanı bayaq tapanda sevindim. Dedim, bəlkə bunu tutub yaza biləm. Mən yaza bilmədim. Mən deyirdim, bəlkə ruçkalar çox nazik olur, ona görə əlim tutmur yazmağa. Mən bunu gördüm, belə siz danışa danışa nə qədər elədim, yaza bilmədim. Boynunuzda Mən qırıca, də zərər çəkmiş deyiləm bəs. boyun fəqələrinizde qırıca yoxdur sizde. Deyir, ya mən yani deyirəm ki, zərər çəkmiş deyə, mən bunlardan sonra, o insultlardan sonra oldum bu vəziyyətə düşdüm mən. Onlar istədiklərini elədilər, mənə deyirlər ki, nə oğlun aiddir, nə sən aiddirsən. Bir il küçələrə düşüb evlad axtarmaq işgəncə deyil idi. Məsəl xanım, darıxmayın, biz sizin uşağın işini ayrıcana efirə verəndə o iddiamını mən ki oxuyacağım, mən onda İlham Əliyevin arvadı qurasız alı, darıxmayın. O da yazılanları mən olduğu kimi oxuyacağım, Mehriban xanım eşitsin. Mehriban Əliyevi eşitsin. İlham Əliyev eşitsin, Qurban bəy. onda qanacaqlar. Qurban bəy. Mən tək onları demirəm. Mən bütün xalqıma müraciət edirəm. O dəfə bu yaxınlarda elə hansı proqramımızda mən dedim ki, yadınızdadır, mənə Müdafiə Nazirliyində yıxıq belimdən təpik vurmuşdular. Onda Namiq Mustafayev telefonla yazdı, elə bildi ki, oğluma yazır, dedim Namiq, mən rezümem Məsət xanımdır. Onda mənə göndərdi, dedi, bu kimdir? Baxdım, dedim, tanımıram. O mənə yazını skrin eləyib göndərdi ki, orada kadın idi, yazmışdı ki, ya əcəb eləyibdilər, vurubdular. Girdim səhifəsinə, baxdım, dedim, fikir verməyin, karvan məsələsidir. Bu adam cüdostasıdır, işləyir hansısa oteldə, bilmirəm nə işləyir. Deməli, o nə məni tanıyır, nə sizi tanıyır. O sadəcə ona əmr olunanı yazıbdır. Yaz ki, nanki əcəb olunubdur. Belə adamlara Dedim, elə fikir şeydir, verin. ama Bu elə trollar var çay bacım. Belə adamlara fikir yox, verin. sağ olsunlar. Sağ olsunlar. Rəy bölümündə onun cavabını vermişlər hamısı. Sağ olsunlar. Uşaqlar Ama sağ olsun hamısı. Yəni biz deyirəm ki, haqsızlıqlar varsa, ama bizi dəstəkləyənlər var. Mən bayaq Valide xanıma dedim. Dedim ki, Qurban bəy ələkdən keçirə keçirə bu tərtər məsələsində əsl dostlar kimdir göstərdi. Sağ olun ona görə. yaxşıca darıxmayın.